Arkalanma bu dünyaya. Öz gücünle övün insan. Masum da sen, günahkar da, az gileylen deyin insan. Mar töktüğün öz aşındı. Öz başına öz daşındı. Nefis, şeytan yoldaşındı. Vardır yaxşı neyin insan. Şerle yoldaşlık edirsən, haqqın yolundan itirsən, cennətə çox lənk gedirsən, cəhənnəmə yeyin insan. Dadacaqsan ölüm sonda, gec olacaq hər şey onda, Əzrailin qarşısında olmayacaq heyin insan. Çıxar sərdən bəd niyyəti, hər işə düz ver qiyməti, hər gün düşün qiyaməti, hər gün kəfən geyin insan. Xoş söz çox işin həllidir, bəd söz fitnəli, fellidir, pislik adından bəllidir, yaxşılıq üçün döyün insan. Bu dünyanın sahibi var, məğlub olmaz qalibi var, cisminin də talibi var, o da yerin, göyün insan. Hələ gec deyil, düş başa, insansan, insan tək yaşa. Tanrım verməyibdir boşa sənə şuur, beyin, insan. Allah səhv işini görüb, əf üçün dünyaya göndərib, sənə gül kimi su verib. Az qan ilə yuyun insan, sev Allahı, sev insanı, gülüstan et hər bir yanı, elə qoru bu dünyanı, zənn et dünya, öyün insan. Ahirət üçün yük əməllər, ya saf, ya çürük əməllər. Furqani deyir, pak əməllər olsun nəşən, meyin insan. Arxalanma ona buna, öz gücünlə öyün insan.